<Sessizlik> Elhamdülillahi Rabbil Alemin ve salatu ve salamu ala el enbiya ve mursalin seyyidi Muhammedin ve ala alihi ve ashabi ecma'in. Ama ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah. Artık Muharrem ayına yetişti. Muharrem ayı elvele ay değil. Yani seçilen hususiyetleri var. En birinci ilim birinci ayıdır. İlim birinci ayıdır. Müslüman ilinin birinci ayıdır. haram ayə. Eee, ikinci seçilən xüsusiyyətlərindən haram aylardandır. Haram aylardandır. Haram aylar, yəni o vaxtı müharibəyə başlamaq olmaz müsəlmanlar tərəfindən hücuma. Yəni saxlayırsan başqa aylara. Amma hücum müharibət davam edirsə ona aid deyil haram aylarda 4 aydır. Necə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur? Çünki Tövbe surəsi 36-cı ayədə Allah təala buyurur ki: "İnnə iddatə şuhuri indəllahi 12." Allah o anda ayların sayı 12-dir. Hə 12-dir. Hə, sonra Allah təala buyurur: "Minhə arba'atun hurum." Onlardan 4-ü haramdır. Yəni haram aydır. Haram ay İslamdan öncədə bu aylar haram deyilirdi və sonra İslam gəldi, onu təsdiqlədi. Haramlığı qaldı. Haram yəni o mənada ki, müharibəyə başlamaq olmaz. Başlanğıc. Bu mənada, mənalarından biri. Və haram aylar da hansılardır? 4 aydır. Üçü davamlı bir-birindən sonra gəlir. Zilqaada, Zilhiccə, biri də Muharram. Biri də ayrı Rəcəb ayı. Bu 4 ay haram ay idi. E, haramlığı qeyd etdik. Bu da yəni xüsusiyyətlərdən biridir. Demək olar haram ayların içində ən əfzəl ay Muharram ayıdır. Demək olar. Həmçinin fəzilətlərindən Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, xüsusi seçilən xüsusiyyətlərindən bu ayda oruç tutmaq Ramazan ayından sonra ən əfzəl oruç tutmaq üçün aydır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, necə səhih Muslimdə gəlir, ən əfzəl Ramazan orucundan sonra ən əfzəl oruç tutulan ay Muharram ayıdır. Fərz namazından da sonra ən əfzəl namaz gecə namazıdır. Həmçinin xüsiyyətlərindən qardaşlar, bu gün də Aşura var, bu ayda Aşura var. Aşura Aşura sözündəndir Muharramın 10-u. Və bu ayda da oruç gəlir. Necə səni bu sünnə gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Aşura gününün orucu 1 il keçmiş günahları yuyur. Bir il keçmiş günahları yuyur. Sadəcə müxalif olmaq üçün ə, əhl-i kitabə bir gün qabaq, bir gün qabaqla ya bir gün sonra ilə tutmaq olar. Yəni 2 gün. Və bu da fəzilətlərindəndir. Həmçinin fəzilətlərindən Peyğəmbər sallallahu əleyhi və səlləm bu ayı qeyd eləyəndə dedi: "Allahın ayı." Allahın ayı, həmçinin Allah təala, yəni Şəhrullah, yəni özünə nisbət elədi. Allaha nisbət olunur. Şəhrullah heç bir ayçı belə deilməyib. Bu da onun eee fəzilətlərindən görsənir. Amma qaldı ki Aşura orucu və s. o məsələlər inşallah Aşuraya yaxın danışarıq. Allah Subhanahu taala bizə eşref faydalarında nəsə. Assalamu alaykum və rahmetullah və bərəkatu.